Mavi ekranlardan evdekilərə salam verilişini izləyə bilmədiniz. Narahatçılığa heç də səbəb yoxdur. Xəzər Media YouTube kanalına abunə olub evdekilərə salam verilişini rahat-rahat izləyin. Biz Xəzərdəyik, biz hər yerdəyik, gözləyin yolumuzu. Bir də gördünüz, qonaq gəlmişik, izləyin yolumuzu. Aytəkin gəlir, salam söyləyir, var evdekilərə salam. Boşdu halımız, sevinək amımız, gülümüz etsin davam. Sevimli xanəndəmiz, Azərbaycanın xalq artisti, Milli Konservatoriyanın professoru Mənsum İbrahimovun doğum gününü onun doğma Ağdamında qeyd etməyə gəlmişik. Həm ruhunun şəhəri, həm də dədə-baba yurdu Ağdamın görüşünə tək gəlməyib Mənsum müəllim. 20 ildən çoxdur bir yerdə çalışdığı, dostlaşıb qardaşlaşdığı insanlarla gəlib. Hər vaxtınız xeyir olsun evdəkilərə salam verilişinin daimi tamaşaçıları. Bugün də özəl bir verilişlə qarşınızdayıq. Bugün sizi hardan salamlayırıq? Ağdam rayonundan, amma çox dəyərli, hörmətli qonaqlarla bir yerdə, özəl bir gündə. Təbii ki, Mənsum İbrahimovun, Respublikamızın xalq artisti, şöhrət ordenli, dəyərli bir sənətkarımızın doğum günündə evdəkilərə salam verilişi Ağdam rayonuna gəlib. Salam Mənsum əlim, təbrik edirik sizi, 100 yaşayın. Nə yaxşıdır ki, bax, hər il ad gününü belə qeyd edirik, gözəl qeyd edirik. Təyyar müəllim, Respublikamızın əməkdar artisti. Elnur, Elçin, Respublikamızın əməkdar artistləri. Nə yaxşı, belə gözəl insanlar hər zaman ətrafınızdadır. Qarabağ Muğam qrupu artıq 21 ildir ki, mənlə bir yerdədirlər. Təyyar da mənim əzizimdir, həm yetirməm, həm də kiçik qardaşımdır. Bugün xalqın sevimli bir sənətkarıdır. Biz bəli, ənənəbə olaraq hər il ad günümüzü, əslində ad günü bir bəhanədir əlbəttə. Amma gəlib özümüzə borc bildik ki, gəlib bu torpaqdan bir güc alırıq. Bu cəmaatımızla bir yerdə keçirdirik, əskərlərlə, öz insanlarımızla, dostlarımızla, kətçilərimizlə. Bax, bu gözəl, bu böyüdüyümüz, bax, bu torpaqda bir gəzirəm. Bax, bu görürsünüz, bu Ağdamın girişidir də. Bax, bu təpəni görürsünüz. Bu təpə bizim uşaqlıq xatirələrimiz hamısı, bunun o qədər xatirələrimiz var bunun üstündə, o qədər gəzmişik. Hə, yəni bu insanlar, yəni sağ olsunlar, salamlaşdılar bizlə. Bax, bu məşhur Xaçın çayıdır burada. Mənfur qonşularımız əslində, Ağdamının yuxarı hissəsində Xaçın Suraydan o bəndi bağlayıblar, indi o suyu bıraxmırlar düşmənlərimiz. Əslində, burada hər il yayda, bax, bu su gəlirdi burada. Burada çoxlu balıq tuturduq biz. Bu, bax, Xaçın çayı, bax, bu çayda. Mən həmişə onu belə təsvir edirəm öz kəndimizi. Məşhur Soltanput təpəsi, Soltanput meşəsi, Xaçın çayı. Yəni, mənim uşaqlığım, bax, bu ərazilərdə keçirdi. Bax, bu təpənin ətrafında, bu meşənin yanında quzu otarmışıq biz uşaqlarına. Çoxlu müxtəlif oyunlar oynamışıq. Yəni, zəngin bir uşaqlığım keçib. Yəni, bu Ağdam bu elə bir zəngin bir torpaqdır ki, burdan çoxlu Azərbaycanın böyük alimləri, ziyalıları, şairləri, yazıçıları, hüquqşünasları, jurnalistləri, həkimləri və eyni zamanda nəhayət sənətkarları. Bəzən görürsün, deyirlər ki, Ağdam ancaq oxuyanlar yetişdirir. Xeyr, mən sizə deyim ki, Ağdamın o qədər böyük ziyalıları, alimləri, hüquqşünasları, həkimləri var ki, saymaqla qutarmaz. Təkcə Ağdam torpağı, indi gedəcəyik, Ağdam torpağı 6000-dən çox şəhid verib. Bir rayon, Ağdam cəmaatı ümumiyyətcə qəhrəman cəmaatı, sözün torpağını sevən, millətin sevən, vətənpərvər, qeyrətli bir cəmaatı, sözün əsli mənası. Həm torpağı kimi də insanlarıdır yəni, qonaqpərvər, mərd, ondan sonra qürurlu. İndi müvəqqəti bir təlbəttə ki, bir işğal, torpağımız işğaldadır, amma inanıram ki, tezliyinə biz Ali Başkomandanımızın rəhbərliyinə biz o torpaqla mütləq gedəcəyik. Əvvəlcə, Asəb Zeynallı adına Bakı Musiqi Texnikumunu, ardınca Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetini bitirmiş istedadlı xanəndə, vaxtı ilə Şövkət Ələkbərovanın məsləhəti ilə Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrına dəvət olunub. O, bu teatrın səhnəsində 1993-cü ildən Leyli və Məcnun operasında Məcnun rolunu oynayır. Opera səhnəsindəki fəaliyyəti ilə bərabər həm də xalq və bəstəkar mahnılarının, muğamların gözəl ifaçısıdır. Pəşman olsam da axtarma məni.
Məsumam, hər dəfə Ağdama gələndə yəqin ki, bax bu milli qəhrəmanlarımızın məzarlarını ziyarət edirsiniz. Bilirsiniz, birinci ilə Ağdamın bax görürsüz də bu qapısından içəri girən kimi, bax bizim bax bu torpaq uğrunda bax bu canlarını keçən bax bu qəhrəman oğullarımızın bax burada bilirsiniz uyurlar, bunların Allah rəhmət eləsin. Bəli, birinci növbədə bunları ziyarət eləməmiş biz təbii ki, keçmirik yəni. Çünki bizim hər birimizin bunların mənəvi borcumuz var, bunların hər birinin qarşısında biz borçluyuq yəni. Bax bu oğullarımız ki, vətənimizin uğrunda canlarını qurban ediblər. Bəli. Başı dumanlı, qırmızı qaftalı, yaşıl tumanlı, dərdindən ölməyə, çaxdı gümanlı, dərdindən ölməyə, çaxdı gümanlı, ay qız buna qaş göz, buna təl, ölərəm dərdindən, anı bil, danışmasan da balı, barı gül, ay qız buna qaş göz, buna təl, ölərəm dərdindən, anı bil, danışmasan da balı, barı gül. Ay, çox sağ olun. Mənsum müəllim, elə bax bura, bax bura qalxan kimi ürəyindən keçdi ki, bu Şan dağlarının. Ay, Təşin xanım, bax bu qalxdığımız təpə indi bax bura yol çəkilib də. Çünki bura sonra üstü biraz bunun söküldü, qazıldı. Bura bayraq meydanı oldu. Bura çox biz uşaqlıqda çox çətinliklə biz bura çıxırdıq. Yəni belə yol yox idi burada. Və çıxırdıq burada. Şər vaxtı burada səs-səsə verib oxuyurduq. Sevilən ifaçımız muğamımızı dünyanın yaxın və uzaq ölkələrində ləyaqətlə təmsil edib. Bugün o, Azərbaycanın Milli Konservatoriyasında müəllim kimi gənc muğam ustalarının yetişməsinə böyük əmək sərf edir. 1998-ci ildə Azərbaycanın əməkdar artisti, 2005-ci ildə isə xalq artisti fəxri adına layiq görülüb. Mənsum İmrahimov Azərbaycan Prezidentinin sərəncamına əsasən şöhrət ordeni ilə təltif olunub, Prezident mükafatına layiq görülüb. Kəndimizin 90%-in səsi vardı. Bugün də var ha, çünki bura Qarabağdır. O hava, o quşların səsi, o təmiz oksigen, su, hər şeydə, hər şey burada insanın nə bilim ciyarları sağlam, insanın elə oxumaq eşqi gəlir burada. Bax çıxıb burdan elə bir dənə bax baxırsan, bütün gör nə boyda yer görsənir burada. Deyilənə görə bu təpəni Sultan Süleyman saldırıb. İndi rəvayətdir, bilmirəm nə dərəcədə düzgündür. O vaxt deyilənə görə o Qarabağ gəlib. Qarabağ belə düzən, Aran Qarabağ düzənlikdir. Və deyib ki, burada bir təpə salın, mən çıxım bir Qarabağı tamam görüm buradan. Elə bir təpə salın ki, və onun qoşunu deyilənə görə 3 gün ərzində bax torpaq daşıyıb bu təpəni düzəldiblər. Sultan Süleyman çıxıb bax bu təpədən Qarabağı seyr eləyir. Nə gözəl ki, bu günləri biz bax buradan bu təpədən Qarabağı görürük. İnşallah ki, bizim bayrağımız Şuşada, Xankəndində dağlar. Bax, Ağdam görsənir bax. Bəlkə qardaşımın çəkisindən operator. O dağları görürsünüz, uşaqlar biraz buludlu tam görsənmir, amma görsənir. Bax, orada Şahbulaq dağıdır. Bax, orada deməli karyer vardı. Orada Pənah xanın birinci qalası Şahbulaqdaydı. Bax, Ağdamımız görsənir buradan. Bax, dağın ətəyi Ağdam, böyük Ağdam şəhəri orada yerləşir. Yəni, indi təəssüf ki, o şəhəri o düşmənlərimiz xaraba qoyublar. Amma biz çox tezliklə ora gedəcəyik və oranı biz yenidən yüksək səviyyədə bərpa eləyəcəyik. Mən ona qətiyyətlə əminəm. Doğrudan da bizə xoş oldu. Elə Təyyar müəllim də öz el obasındadır, Ağdam rayonunda. Ona da doğmadır bu rayon, bu şəhər. Bəli, doğrudan da çox sevincli bir gündür. Həm də bir belə deyək ki, bu bir kədər hiss eləyirik ki, biz o üzü torpaqlarımıza baxırıq, Ağdamımıza baxırıq, böyük Ağdamımıza. İnşallah gün gələr ona uzaqdan baxmarıq. İnşallah. Elçin müəllim də, Nur müəllim də təbii ki, hər zaman biz bir yerdəyik, Mənsum müəllimin əhatəsindəyik. Doğrudan da mən fəxr eləyirəm ki, birinci növbədə Mənsum müəllim kimi bir insanı tanımışam və onun məsləhətləri ilə bu sənətə gəlmişəm. Mən fəxr eləyirəm ki,
Mənsum müəllim kimi böyük sənətkarın tələbəsi olmuşam. Belə də onun öyüd nəsiyyəti ilə, onun nəsiyyətləri ilə mən bu sənətə gəlib xalqa tanınmışam. Mənsum müəllimin öncədən mən də bir dostu kimi, qardaşı kimi təbrik edirəm. Dediyiniz sözlərdə çox böyük həqiqət var. Əsl Azərbaycanlıdır Mənsum müəllim. O Azərbaycanı necə sevmək lazımdır, bax, bugün bura gəlişi ilə görsədir. O boy başa çatdığı, doğulduğu kəndinə, elinə, obasına gəlib ki, o bir daha özünün torpağına, vətəninə bağlılığını göstərir. Mənsum müəllim, səsin buradan, həmişə bax belə zirvələrdən gəlsin. Biz elə-belə deməmişik, zirvəyə ucalan səs. Həqiqətən Mənsum müəllim zirvəyə ucaldıqca səsi ilə, sənəti ilə, hörməti ilə. Bəli, siz də çox sağ olun Xəzər televiziyası olaraq, Aytəkin xanım. Sizin redaktorunuza təşəkkür edirik ki, siz bu günlərin bizlə bir yerdə gəlmişsiniz burada. İşıqlandırırsınız və sizin verilişinizə. Mən bilirəm ki, çox maraqlı bir veriliş olacaq, çox gözəl bir veriliş olacaq ki, siz Qarabağımızdasınız, doğma Qarabağımızdasınız. Var olun. Çox gözəl bir gündür. Həqiqətən, mənə doğma olan, əziz olan, Respublikamızın xalq artisti, böyük sənətkarımız, böyük insan, gözəl insan. Bilirsiniz, Allah-u Teala çox şükürlər olsun Mənsum müəllimə hər şeyi bəxş eləyib. Mən bunu həmişə deyirəm, çünki bu hər insana nəsib olmur. İlk növbədə gözəl insandır. Gözəl ailə başçısıdır, gözəl sənətkardır, gözəl xanəndədir. Hamısını birisi sadalamaqla qutaran bir şey deyil də. Bundan artıq insana böyük bir xoşbəxtlik ola bilməz. Ən ümumdəsi xalqımızın hörmətini qazanıb, sevgisini qazanıb. Mənsum müəllimi ürəkdən təbrik eləyirəm, uzun ömür arzulayıram, can sağlığı arzulayıram, yaşadığı ömrü sağlam yaşamağı arzulayıram. Bütün arzularına çatsın inşallah, tezliklə hamımızın arzumuz olan Qarabağlı günlər arzulayıram inşallah. İnşallah. Atam burada uyuyur, bax bu kəndimizin qəbirstanlığıdır. Allah rəhmət eləsin. Hə, çox sağ olun, ürəyinizi rəhmət eləsin. Əlbəttə, hər dəfə gələndə mən burada atamla görüşürəm, onunla dərdləşirəm hərdən, ona öz işlərimdən danışıram, nə bilim, ziyarət edirəm, salamlaşıram. Mən atama çox bağlı olmuşam həmişə. Həmişə özümə ideal atamı götürmüşəm, yəni onun o yüksək keyfiyyətin, onun məğrurluğu, onun şəxsiyyətin, mədəniyyətin, əxlaqın ki, mən görmüşəm ki, atam həmişə bu cəmiyyətdə çox hörmətli bir insan olub. Həyatın getdi, bil ki həyatın getdi, günün güzarın sevincin etdi. Mən babamın adını daşıyıram və babamın da çox gözəl səsi olubdur. İfaçı, muğamifədir. Yo, o oxuyub təbii ki, amma sənətkar olmayıb da. O da bax bu kətdə olubdur, bax bu İmam Qurbağa kəndində olubdur. Mənim qoca nənəm deyirdi ki, atamın anası, deyirdi ki, o şərə vaxt oxuyanda qonşu kətdən onun səsini eşidərdilər ki, məsələn, bu Mənsumun səsidir. İndi qismət belə gətirdi ki, yəni bu nəsildən, bu ailədən mən bu sənəti davam eləməli oldum. Oğlunuzun adı nədir? İbrahim. İbrahim. Siz nə yaxşı atanızın adını vermədiniz? İbrahim elə bir ki, ana babasının adıdır. Ana babası. Hə, çünki mənim atamın adı, o birisi qardaşım oğlu onun adını daşıyır. İkisi qardaşımın oğlu atamın adını daşıyır ona görə. Yəni bizim ailədə artıq onun adını daşıyan var. Seyid Lazım ağanın ziyarətgahıdır. Allah ruhunu şad eləsin. Bura bütün ağdamlar üçün çox müqəddəs bir yerdir, bir məkandır. Hamı ağdamların ant yeridir bura. Hər birinizi Seyid Lazım ağa ocağında salamlamaqdan özüm üçün fəxr duyuram, qürur duyuram. Sağ ol. Sizi ad gününüz münasibəti ilə təbrik edirik. Allah Taala arzumuz odur ki, inşallah növbəti ad gününü Cıdır düzünə gedirik. Amin. Xəzər TV o Cıdır düzünə sizin təşkil etdiyiniz konserti insanlığı çatdırsın, transfer etsin. Amin. Onu arzu edirik. Spesifik dadı olan, içənlərə fərqli ləzzət bəxş edən və müxtəlif dərəcədə tünd rəngli çayları sevənlərə Final Pekoi, Final Besplend və Final Melody çayları təklif olunur. Biz hamımız bir-birimizdən zövq, istək, fikirlərimizə görə çox fərqlənirik. Amma bizi ortaq nöqtədə birləşdirən bir mədəniyyət var ki, o da çay mədəniyyətidir. Final Pekoi, xüsusi qaydada burulmuş orta yarpaq çayları özündə əks etdirməklə öz növbəsində al-qırmızı rəngi və xoş yumşaq dadı ilə sevilir.
sevilir. Final Bestblend, qalın, gözəl və uzun sop halda burulmuş, iri yarpaqlı və çiçəkli çayların qarşığıdır. Dəmlənmiş çayın rəngi tünd qırmızı, dadı dolğun və damaq qamaşdırıcı, ətri isə xoşdur. Final Melody, çay damaq qamaşdırıcı, tünd dadlı, zərif buket ətirli, rəngi al qırmızıdır. Çay Seylonun 100% təbii çayıdır. Ətirli və zərif ətirli çay sevənlərə Final Earl Grey və Final Super Tea çayları təklif olunur. Final Earl Grey, Seylonun F-boyu çaylarından hazırlanmışdı. Bu çayın özünə məxsus bergamot ətri, çaya xüsusi qeyri-adi xoş ətir və dad verir. Final Super Tea, zərif ilk 3 çay yarpağından istehsal olunmuş, Seylonun F-boyu çiçəkli çaylarının qarşığıdır. Çayın rəngi intensivdir, həmçinin xoş dadlı və zərif bergamot ətrilidir. Final, hər zövqə uyğun çay. Akay və yaşıl çay ekstraklarından hazırlanmış 100% təbii Dulce Burn kapsulları metabolizmi sürətləndirir, iştahını qaydasına salır və sizi artıq çəkidən azad edir. Gün ərzində bir Dulce Burn kapsulası və siz artıq istədiyiniz, arzu etdiyiniz çəkiyə sahib olacaqsınız. Dulce Burn kapsulası yağ yandıran piyəridən arıqladıcı effektə sahibdir. Yaxşı nəticə əldə etmək üçün bir kapsula səhər tezdən, bir kapsula isə gün ortaya qədər qəbul edin. Ətraflı məlumat üçün apteklərə müraciət edə bilərsiniz. Sifariş etmək üçün 012-929 nömrələrinə zəng edin. Çatdırılma pulsuzdur. Xətay Estetik Klinikası peşəkar həkim personalı ilə öz sahəsində etimadları doğruldan və etibar qazanan klinikadır. Klinikada geniş profilli dermatovenerologiya, fizioterapiya, saç həkimi, plastik estetik rekonstruktiv cərrahiya, lazer və aparat kosmetologiyası, ümumi cərrahiya, damar cərrahiyası, uşaq müayinə və müalicəsi, kardiologiya, nevrologiya və digər şöbələr xidmət göstərir. Xətay Estetik Klinikası – sağlamlığın və gözəlliyin ünvanı. Ağdam deyəndə, Azərbaycanın xəritəsində, Azərbaycan mənəviyyatında çox böyük potensiala malik şəxsləri olan rayon göz önünə gəlir. Bu şəxsiyyətlər içində həm qoçaqlığı, həm elmi, həm muğamı, həm də mərdliyi ilə seçilən insanlar çoxdur. Xan qızı Natəvanın, böyük ziyalılarımız Xudu Məmmədovun vətəni kimi dünyada tanınan yurd yeridir Ağdam. Bu insanlar haqqında saatlarla danışmaq olar, deyir Mənsum müəllim. Səmimi, qonaqpərvər, mübariz, yeri gələndə zarafatçıl, vətənpərvər insanları ilə tanınan Ağdam həm də musiqinin, muğamın beşiyidir. Mənsum İbrahimov isə bu musiqinin canlı tarixi, musiqi sənətimizdə ustad adlandırırlar. Bax, bura Ağdam Dövlət Dram Teatrı yerləşir burada, bura həm də mədəniyyət sarayıdır. Bu, hardasa 60-cı illərin əvvəllərində tikilmiş bir mədəniyyət sarayıdır. Mənim həmişə o balaca vaxtım burada Şövkət xanımın, Əbülfət Əliyevin, bizim bir çox böyük sənətkarlarımızın bax konsertin gəlib açılanını bax mən burada izləmişəm. Bura mənim üçün çox doğma bir yerdir. Gəlin gedək indi bizim elə doğma məkanla Mənsum müəllim bizi də tanışdırsın. Yeni icra başçısı Vaqif Həsənov cənabları bax özü də burdadır. Nə gözəl. Biz elə xoş gəldik. Xoş gəldik. Salam var xanım. Salam. Özü elə əslən Ağdamlıdır, yerli adamdır. Və elə bir məqsəd də budur ki, burada bizim məşhur şur ansamblımız vaxtilə burada yəni Ağdamımız, böyük Ağdamımız da fəaliyyət göstərir. İndi hal-hazırda bax burada onlara bir yer ayrılıbdı. Yenidən bərpa olunur həmin ansambl Vaqif müəllimin təşəbbüsü ilə. Mən də həm də bura dəvət eləyib ki, gəlib mən də burada öz həm də biz hörmətli Əbülfəz müəllim də ki, mən gəlim burada bu ansambla biz öz uşaqlarına kömək eləyək, ansamblın yenidən bərpa olunmasına, yəni nə lazımsa musiqi tərəfdən, əlbəttə ki, Mədəniyyət Nazirliyimiz nə lazımsa köməklik eləyibdir. Biz istəyirik ki, öz tərəfimizdə musiqi tərəfindən öz məsləhətlərimizi verək, kömək eləyək ki, çünki məşhur şur ansamblı öz yenidən öz adını qaytarsın. Mənsum müəllim ansambldan çoxlu bəhrələnib. Təbii ki, əlbəttə. Yəni onun ənənələrinə bəhrələnib, ona görə də bugünkü gündə cənab nazir Əbülfəz Qarayevin özü də mənə deyib ki, Mənsum müəllimi mən deyəcəm ki, şur ansamblının repertuarının yenilənməsində, yeni repertuarların daxil olmasına köməklik göstərsin. Yəqin amma bizə də xoş oldu ki, nə gözəl ki, bax, rayonlarımızda bizim mədəniyyətimizə belə qiymət veririk, sənətimizə qiymət veririk. Həyatı var, nə gözəl, maraqlı. Bura indi kiçik Ağdamımızın
bir hissəsidir də. Azərbaycanın ən məşhur xanəndəsi, xalq artisti Mənsum İbrahimov sizin hazırladığınız bu nömrəyə baxmağa gəlib. Bu, indən sonra belə də davamlı olacaq demiş. İnşallah. Bakın, bunlar bizim əzizlərimizdir, hər biri. Çünki vaxtı ilə Ağdamın Şur ansambolu bütün o esteri məkanında məşhur idi. Bütün dövlət tədbirlərində hamısı bizim gözəl xanəndələrimiz çıxış eləyərdilər. Biz də onlara həsrətlə baxardıq. İndi bir sonra bu müharibə tuşlar ya, sonra bir müəyyən çətinlər oldu. Sonra bir dəfə yenə də bu bərpa oldu. Sağ olsun Nizami Sadıqov bunu bərpa elədi. Müəyyən işlər gördü. Sonra yenə nəsə biraz fasilə oldu. Amma bugün yenidən sizin rəhbərliyinizlə, hörmətli Vaqif müəllim, yeni bizim icra başçımızın özü şəxsən çünki Ağdamlıdır. Cənab prezidentin tapşırıqlarıdır bütün bunlar hamısı. Artıq dövlət səviyyəsində bu ansambl yenidən öz işinə deməli başlayır. Başda da Hüseyn müəllim, bax Hüseyn müəllim də bizim gözəl sənətkarımızdır. İllərdir ki öz ömrüm bax bu sənəti vermiş bir insandır ki, bizim də dostumuzdur. Hüseyn Hüseynov həm gözəl Şur ansamblın məşhur solistlərindən biri idi. İndi bu gün də onun rəhbəridir. Və xoş oldu bizə. Bax, bu ansamblı mən bir yerə yığışıb artıq məşq edirlər. Maşallah uşaqlar yığışıblar artıq, mən buradan gördüm, yəqin Mənsum müəllimlə görüşməyə gəliblər. Görüşünə gəliblər, hamısı Mənsum müəllimə ağlamlar, nəinki Respublikanın hamısı çox istəyir. Hətta Mənsum müəllim bütün ad günlərin Ağdam torpağında keçirir. Mən həmişə eşidirəm, müdürlər deyir ki, insan torpaqda güclüdür. Torpağa ayağı dəyəndə daha güclüdür, həm də ziyalı. Ziyalı o demək ki, torpağın səsidir ziyalı. Xoş gəlmişsiniz. Bugün də bu kollec məktəbi, Çuruşaq Musiqi Məktəbi müəllimin görüşünə gəliblər. Təbrik edirik, uzun ömür, can sağlığı arz edirik. Şahan müəllim, Ağdam Mədəniyyət Şöbəsinin müdürü Şahan müəllim neçə illərdir. Elə Ağdam mədəniyyətinə xidmət edən bir insandır, çox fədakar bir insandır. Və bugün də gördüyünüz, bax bu Ağdamlı gənclər, bu Musiqi Kollecinin tələbələri, İqtisad Kollecinin tələbələri. Oyun içərdən çıxmışıq, bunlar eşidiklər ki, biz buradayıq. Çünki bir ənənə kimi biz hər il bu vaxtı biz bura gəldik. Mən gəlib hər zaman ənənəvi olaraq ad günümü öz torpağımda, öz kəndimdə, öz torpağımda keçirməyi xoşlayıram. Yani dostlarımla, Elçinlə, Elnurla, Təyyarla, sənət dostlarımızla. Bu illəri sizin qismətinizə düşür. Ay, nə gözəl, bu illəri biz xoşbəxtik ki, Mənsum İbrahimov ad günü evdəkilərə salam verilişdə bir yerdə qeyd edir. Salam uşaqlar, xoş gördük hər birinizi. Siz oxuyub, muğam oxuya bilirsiniz? Amma musiqiçisiz? Nə üzrə? Durma qapı dalında mahnısı. Hansı? Durma qapı dalında mahnısı. Bilirsən elə? Elə belə. Bəlkə ifa eləsin? Eləsin, eləsə yaxşı olar məncə. Məsum əmim, uşaqlar sizdən bir ifa deyir durma qapı dalında. O ifanı istəyirlər. Uşaqlar, tələbələr sizdən gözəl bir ifa istəyir. Olar? Oxuyarıq. İçəkizə mahnını bilən var, bir yerdə oxuyasınlar. Durma qapı dalında, gözüm qaldı xalında, gedib anama deyim, gəlim qalım yanında, hadı gözəl yar. Durma qapı dalında, gözüm qaldı xalında, gedib anama deyim, gəlim qalım yanında, hadı gözəl yar.
Al qara gözlər məndə də olsa, gözləri səndən sürməsi məndən, ata yana ki çıxanım, ayrılmam səndən. Durma qapı dalında, gözüm qaldı xalında, gedib anama deyim, gəlim qalım yanında, hadı gözəl yar. Durma qapı dalında, gözüm qaldı xalında, gedib anama deyim, gəlim qalım yanında, hadı gözəl yar. Çox sağ olun, səsinizə qüvvət, Mənsum əlim, var olun. Durma qapı dalında, gözüm qaldı xalında, gedib anama deyim, gəlim qalım yanında, hadı gözəl yar. Durma qapı dalında gözüm. Artıq görürsüz, burada hər yerdə iş gedir, son tamamlama işləri gedir. Mən hesab edirəm ki, bir həftəyə falana bura tam hazır olacaq və bu gözəl bina muğam sevərlərin Ağdam muğam, nəinki Ağdam, bütün Azərbaycanın muğam sevərlərinin üzünə açıq olacaq. Və biz də gəlib burada gözəl-gözəl konsertlər və görürsüz, ilk tarkamancı bax, bu muğam evində birinci sakinləri triyosu biz iki. Burdan ayağımız da yüngüldür inşallah. Gedək bir deyir, salam əleykə eləyək, hə? Gedək. Muğam Mərkəzinin elə ilk konsertini dəyərli sənətkarımız, xalq artistimiz Mənsum İbrahimov, Təyyar Bayramov və Elçin Elnur. Var olun, evet. Çox sağ olun. Spesifik dadı olan, içənlərə fərqli ləzzət bəxş edən və müxtəlif dərəcədə tünd rəngli çayları sevənlərə Final Pekoi, Final Besplend və Final Melody çayları təklif olunur. Biz hamımız bir-birimizdən zövq, istək, fikirlərimizə görə çox fərqlənirik. Amma bizi ortak nöqtədə birləşdirən bir mədəniyyət var ki, o da çay mədəniyyətidir. Final Pekoi, xüsusi qaydada burulmuş orta yarpaq çayları özündə əks etdirməklə öz növbəsində al-qırmızı rəngi və xoş yumşaq dadı ilə sevilir. Final Besplend, qalın, gözəl və uzunsov halda burulmuş iri yarpaqlı və çiçəkli çayların qarşığıdır. Dəmlənmiş çayın rəngi tünd qırmızı, dadı dolğun və damaq qamaşdırıcı, ətri isə xoşdur. Final Melody, çay damaq qamaşdırıcı. Tünd dadlı, zərif buket ətirli, rəngi al-qırmızıdır. Çay Seylonun 100% təbii çayıdır. Ətirli və zərif ətirli çay sevənlərə Final Earl Grey və Final Super Tea çayları təklif olunur.
Kardinal Earl Grey Seylonun F-boyu çaylarından hazırlanmışdı. Bu çayın özünə məxsus bergamot ətri çaya xüsusi qeyri-adi xoş ətir və dad verir. Final Super T zərif ilk 3 çay yarpağından istehsal olunmuş Seylonun F-boyu çiçəkli çaylarının qarışığıdır. Çayın rəngi intensivdir. Həmçinin xoş dadlı və zərif bergamot ətirlidir. Final hər zövqə uyğun çay. Çirkli ətraf mühit, zəhərli hava. Gündəlik qəbul etdiyimiz qida məhsulları tərkibində xeyli sayda toksinlər daşıyır. Bu da orqanizmə mənfi təsirsiz ötüşmür. Tamamilə bitki tərkibli Dulci Detox qaraciyərinizi etibarlı müdafiəsini təmin edir, bədəninizi toksinlərdən təmizləyir, yumraqlıq hissini artırır və bədəndəki şişkinliyi azaldır. Ətraflı məlumat üçün apteklərə, sifariş üçün 012-929 nömrəsinə müraciət edin. Çatdırılma pulsuzdur. Xətai Estetik Klinikası peşəkar həkim personalı ilə öz sahəsində etimadları doğruldan və etibar qazanan klinikadır. Klinikada geniş profilli dermatovenerologiya, fizioterapiya, saç həkimi, plastik estetik rekonstruktiv cərrahiyyə, lazer və aparat kosmetologiyası, ümumi cərrahiyyə, damar cərrahiyyəsi, uşaq müayinə və müalicəsi, kardiologiya, nevrologiya və digər şöbələr xidmət göstərir. Xətai Estetik Klinikası – sağlamlığın və gözəlliyin ünvanı. Əbəs yerə Məlsum müəllim bizi bax bura bu çay evinə gətirməyib. Bu çay evi bizim əsas Ağdam şəhərində bax bu olduğu kimi bu layihə orada var idi. Və demək olar ki Ağdamın simvoluna çevrilmişdi. Deməli bütün çəkilişlər demək olar ki birinci çay evindən götürülürdü. Niyə Məlsum müəllim? Nəyə görə? Yəni hər kəs bura toplaşardı, söhbət edərdi, yoxsa necə? Bir mərkəz kimi də. Əslində biz çayxanalar həmişə biz bir mərkəz olub da. Hər kəs yığılıb orada bir-birinə ünsiyyət qurubdu. Ondan sonra görüşlər keçilibdi. Yəni sənət mübadiləsi eləyiblər. O baxımdan çay evləri həmişə tarixən laf şahların vaxtından üzbəri həmişə bu fəaliyyət göstəribdi. Və ona görə də bu günlərdə burada bax bu həmin çay evinin eynisi bax gördüyünüz kimi bax burada görün nə gözəl dizaynı var. Doğrudan Ağdamlıda qurulub. Bütün bax bu kiçik Ağdamın bu kiçik hissəsinə gələnlər hamısı hətta başqa yerdən gələnlər gəlib burada buranı baxırlar, burada şəkil çəkdirirlər, oturub burada bir çay içirlər. 4 övlad atası olan xanəndə ailə dəyərlərini yüksək qiymətləndirir. Qızlarına ali təhsil verən sənətkar yeganə oğlunun hələ hansı peşəyə yiyələnmək istədiyinə qərar vermədiyini deyir. Sadə yaşamağı sevən, elə belə də yaşayan ustad illəri boşuna yaşamadığını fərqindədir. Deyirəm ki, Ağdamda da final çayından dəmləmişik. Səmimi söhbət çaydan sonra olar. Sağ olsun bizim sponsorumuz final çayı. Çox gözəl hisslərdir. Hər kəsə Allah qismət nəsib eləsin. Gözəl evladlar, nəvə, yəni ki, bax, bu xoşbəxtlik də bir sənətkar kimi, bir gözəl ifaçı kimi, ustad kimi, artıq şan, şöhrət, hər bir şey var. Amma eyni zamanda Mənsum İbrahimov gözəl bir ailə başçısıdır, gözəl atadır, gözəl babadır. Baba da deyə bilmirik, amma yenə də də. Mən iki nəvəm var. Allah olmayanlara qismət eləsin. Yəni, cavan görsəndiyini düşün dedim. Bilsiniz, o da bir başqa bir, nə bilim, başqa bir hissdir. O insanın baba olması, nəvəsinin olması doğrudan bas. Çünki övladının övladı dünyaya gəlir, əlbəttə. Sənin üçün ailəyə daha böyük bir sevinç bəxş edir. Çünki sənin nəslinin davamçısı yetişir. Bəli. Ona görə də mən Allahımdan çox razıyam, həyatımdan çox razıyam ki, baxın, mən bu torpaqda böyük başa çatmışam. Bax, bu yerlərdə, bura bizim kəndimizin ərazisidir. Bax, bu möhtəşəm bu çay evinin ətrafı, burada yayda insanlar, burada insan sirlindən dayanmaq olmur. Çox belə qələbəli yolu bura, həm böyük parkdır burada, həm gəzintiyə çıxırlar. Bilirsiniz ki, daha artıq insanlar sağlamlıqlarına çox fikir verməyə başlayıblar. Mən vaxt tapdıqca övladlarımı, ailəmi götürüb gəlirəm. Yoldaşınız da səhv eləmirəmsə, eyni kənddənsiniz. Biz bir kənddənik, bir məktəbdə oxumuşuq. Eyni məktəbdə oxumuşuq. Yəni, məndən iki sınıf aşağı oxuyur mənim həyat yoldaşım. Və biz birlik, o da kəndi çox sevir. Gəlirik, məsələn, ziyarət edirik. Valideynlərimizin qəbrini ziyarət edirik. Ondan sonra dostlarla görüşürük, müəllimlərlə görüşürük. Qızınızın üçü də ailəlidir. Biri də səhv etmirəmsə, bir neçə ay öncə. Bəli. Bəli, üç qızımı köçürmüşəm, indi Peyğəmbərimiz deyir ki,
üç kız olan cennete gedir. Hə. Və mən onlar hər biri mənim üçün bir dünyadır. Oğlumuz hələ balacadır, 14 yaşı var. Maşallah. Məktəbdə oxuyur. 9-cu sinifdə oxuyur, həm də idmana gedir. Biraz idmanın karate növü ilə məşğul olur. Arada yarışlara da gedir. Bir dəfə bir musiqi ilə məşğul olmuyor mu? Balaca vaxtı biraz məşğul oldu. Biraz da yəni mənim mahnılarım falan oxuyurdu, amma sonra gördüm ki, yox, belə də ötəri həvəsdir. Ona görə də çox belə üstündə qızlarda var hiç özü. Əslində uşaqlarımın hamısının səsi var mənim. Çünki bağlı olasa səsi olur. Onlar biz yəni bizim övladlarımız. Sadəcə olaraq bəlkə mən o dövrdə çox əziyyət çəkmişəm, bilmirəm. Ona görə çox elə həvəsləndirməmişəm onları, amma onlar hərəsi öz sahələrini seçiblər. Biri diplomatdır, biri məmurdur, biri həkimdir. Yəni və əsas odur ki, o öz yerində mütəxəssis olsun. Xalqına, vətəninə xeyirli bir övlad olsun. Əsas valideyn üçün əsas övladına verdiyi iki şey var: tərbiyə və təhsil. Əgər bu iki şeyi öz övladına verə bilirsə, o valideyn xoşbəxtdir. Çünki o artıq öz həyatını təmin edəcək. Ağdamın tarixini əzbər bilən, yurdunu qarış-qarış tanıyan, hər qarışını uşaqkən addım-addım gəzən Mənsum müəllim o günlərin həsrəti ilə yaşayır. Hiss olunur ki, torpaq həsrəti sənətkarın ən böyük dərdinə çevrilib. Dərdini az da olsa ovutmağı, Ağdamlı günlərini xatırlamaqda tapır. Burada mənim bütün o hisslərim, həm uşaqlıq illərim hamısı gəlib gözümün qabağından keçir. Aytəkin xanım, bax, məşhur Sultan Put meşəsi, bax, buradır. Neçə il öncəni xatırlayırsınız? Valla, mən xatırlayıram haradasa 70-ci illərdə, hansı ki mənim bir 5-6 yaşım vardı falan. Bax, bu meşədə mən quzu otarmışam çoxlu. Bax, bu ağaçların üstündə, bax, məşhur palıd ağaçlar var burada, nadir ağaçlar. O, bu meşəni xan qızı Natəvan saldırıbdır. Bura çünki vaxtilə Şuşa qəzasına yəni aid olubdur. Bu Sultanput meşəsi yəni çox məşhur bir meşədir ki, tarixi bir meşədir. Burada həm meyvə ağaçları, eyni zamanda nadir ağaçlar, palıd saqqız ağaçları var yəni. Biz uşaq vaxtı uşaqlarla gəlib burada quzu otarırdıq. Hərəmiz çıxırdıq bir ağacın başına, səs-səsə verib oxuyurduq. Yəni burada Qarabağda mən nə bilim hər iki nəfərdən birinin səsi vardı. Oxumayan adam yox idi yəni. Bax, bu gəzirəm burada, elə bilirəm ki, uşaqlıq anlarım, o dövrlər mənim gəlib gözümün qabağına gətirir. Biraz da o nostalji hisslərini əlbəttə ki yaşayıram ki, o məşhur o Qarabağın o Sultanput meşəsi. İndi çox təəssüf ki, onun bir böyük bir hissəsi bizdə deyil, Ağdamımızın ki, müəyyən bir hissəsini bu gün bizdədir. İnşallah mən inanıram ki, biz o böyük Ağdamımıza da gedəcəyik, yurdu da imarətimizə gedəcəyik, xan qızı Natəvan qəbrini də ziyarət edəcəyik. Pənah xanın qəbrini, onlar çünki imarətdə dəfn olunublar, Ağdamda. Neçə uşaq idiniz ailə dəfnəsində? Biz 9 uşaq olmuşuq. Maşallah. Oğlan neçə qız idi? 7 qardaş, 2 bacı. Vay maşallah. Yəni hər birimiz, məsələn mən əskəriyə gedəndə artıq bütün mənim üçün əskərlik çətin olmadı. Ona görə ki, mən bütün o fiziki işlərin hamısından keçmişdim. Qarabağımızın ən gözəl köşələrindən birində, bax, bu Sultanput meşəsində. Bax, burada bax, bu Qarabağ quzusunun kababı. Artıq görürsünüz, bu düzüldü bura. İndi inşallah birazdan onun dadına da baxacağıq ki, həqiqətən burada quzunun dadı da başqadır yəni. Bura Aytəkin xanım, deməli, vaxtı ilə bunu Qarabağ cəmaatı hamısı yaxşı xatırlayır. Kəhrizlər vardı Qarabağın hər yerində. Sonra bu kütləvi pambıqsa dəkiləndə bu kəhrizlərin çoxu ləğv olundu. Bu yerin altından o vaxt kənkanlar deyirlər. O təmizləyirdilər onu gözün. Hətta dərinlərdə bunların gözü olurdu. Hətta o xaladenlik kimi, soyuducu kimi ondan istifadə edirdilər. Xarab olan məhsulları ora yığırdılar. Bu suyun çox dərinliyinə, yeganə bax bu Ağdam bu bölgəsində, bu Xındırıstan tərəfinə, o yuxarıdan süzülüb gəlir. Bax bu saxlayıblar bunu, şəhidlərin xatirəsinə həsr ediblər və bu cəmaat yığışıb bunu düzəldiblər buz kimi. Mənsum əmi, çox sağ olun. Allah sizə can sağlığı versin. Bizə xoş oldu, doğrudan tamaşaçılara da xoş oldu ki, bax biz, aha, bugünkü günümüzü, bu günləri biz, demək, Ağdam rayonunda qeyd elədik. İnşallah ki, biz, bax, belə gözəl, xoş günlərini, bayram günləri, özəl günləri, ad günlərini
hər birini Qarabağımızda inşallah qeyd eləyək və inanırıq ki, gec tez bizim torpaqlarımız düşmən işğalından azad olacaq. Buna hər birimiz inanırıq, əminik. Allah sizi var eləsin, Allah sizə can sağlığı versin. 100 yaşayın, Mənsum əlim. 100 yaşınızı bax belə dostlarla bizlə bir yerdə qeyd edək inşallah. Təşəkkür edirik. Bax, özünüz gördünüz Ağdama qədəm bastığımız andan istər rəhbərliyindən tutmuş, ayədə bax, təsarrufat işləyən insanları gördünüz. Hər biri, bunlar çünki sənətə, musiqiyə, mədəniyyətə hər zaman bağlı bir bölgədir bu bölgə. Doğrudan da, bu həmişə ürəyi xarab bir festivalı bu bölgədə keçirilib, Ağdamımızda keçirilib hər zaman. Ondan sonra burada yəni çal-çağır, Ağdam Qarabağın toy otağı olub da. Mən səsi bax bu torpaqdan almışam, bax bu gördüyünüz bax bu təbiətdən, bu torpaqdan, bu havadan, bax bu sudan almışam. Ona görə mən bu torpağı boşlayam. Hər zaman özümə boş biləyəm ki, mən gəlin bax torpağımı ziyarət eləyim, insanlarla görüşüm, arzum budur ki, növbəti ad günümü böyük Ağdamımızda eləyim. İnşallah, biz də onu arzulayırıq. Təyyar müəllim, var olun, çox sağ olun. Allah sizə can sağlığı versin. Elçin, Elnur, təşəkkür edirik. Yaxşı ki, varsınız, yaxşı ki, Mənsum müəllimin yanında, bax, sizi kimi dostları var, sadiq dostları var, əsl dostları var. Biz də bugünləri, bizə ümumiyyətlə xoş oldu ki, biz gözəl sənətkar, bu başqadır, amma səmimi, mehriban, mülayim bir insan. Doğrudan da Mənsum İbrahimovla bir yerdə evdəkilərə salam dedik özəl günündə. Təşəkkür edirik. Allah sizə can sağlığı versin. Bəli, dəyərli tamaşaçılar, bu günləri biz Ağdam rayonundan sizi salamladıq. Növbəti evdəkilərə salam verilişini haradan salamlayacaq? Təbii ki, bizi izləyib biləcəksiniz. Amma sonunda təbii ki, sənətkarlarımız buradadırsa, gözəl bir ifa ilə də bitirək. Təbii bu bulağın başında istəyirəm bir dənə bir Qarabağ mahnısı. Olsun. Çıxan, burada gəlir ki baharı Sevgilim sən açıxan Burada gəlir ki baharı Dil açır qəlbimizin Ən şirin arzuları Anadır arzulara Hər zaman Qarabağ Danışan dil dodağım Tarkaman Qarabağ Qarabağ can Qarabağ Anadır arzulara Hər Aman Qarabağ, danışan dil dodağın tark aman Qarabağ, Qarabağ can Qarabağ ana yurdum. Qarabağ can Qarabağ ana yurdum. Bu çəmənlərdə gəzib vaqifin çox gözəli. Şikəstəsi yəlrəm, əlrəm, ay, əlrəm, ay, dəlirəm.
tükənmə. Ustad ömrü belədir. Danışırsan, danışırsan bitmir. Öz danışıqları da bəs etmir. Məsum müəllim də sənətinin, muğamımızın ustadlarındandır. Öz sənətinin fədakarları isə dünya var olduqca yaşayırlar. Çünki hər bir sənətin inkişafı, yaşamı, əbədiliyi məhz bu fədailərin bünövrə sütunlarının üzərində qərar tutur. Çox yaşayın sənətkar! Ekranlardan evdəkilərə salam verilişini izləyə bilmədiniz. Narahatçılığa heç də səbəb yoxdur. Xəzər Media YouTube kanalına abunə olub evdəkilərə salam verilişini rahat-rahat izləyin.